Hər kəsə salam. Keçən gün aldığım LED spotları dəyişəcəm bu günkü videoda çünki artıq mətbəxdəkinin ikisi işləmir və videolarım qaranlıq alınır. Və gördüyünüz kimi bunlar universal gedirlər çünki arxalarındakı bu iş birləkləri istənilən ölçüdə tərpətmək olur. İlk öncə işıqları evinizə gələn ana linədən söndürmək lazımdır ki, hər ehtimala qarşı tok vurma olmasın. Qaş düzəldərkən göz çıxartmayaq. Daha sonra bunun üzərində belə bir salfan paket olur. Onu açırıq, qoyun kənara. Yuxarıdan spotu çıxartmaq lazımdır. Bunun üçün atverkanın nazil tərəfindən istifadə edə bilərsiniz. Spotu bağlı olan şunullardan ayırın. Mən sadəcə oq dartıb çək apardıram. Onsuz da bunlar hamısı skotçla bərkidilib, yəni çox elə möhkəm bir şey deyil. Amma hansı şunulun hansı şunulla bağlanacağını unutmayın. Bizdə onsuz da rəngləri eynidir. Yəni mavi şunullar maviyə, qəhvəylər qəhvəyiyə bağlanır. Ona görə mən bağlamaqda problem yaşamıram bunları. Spotun ucundakı şinləri də icləri çox qısa olur. Bunu siz özünüz təmizləyin. Yəni mən burada kameranı bir yerə sabitlədiyimə görə hər bir şeyi çəkə bilmirəm. Az əvvəl dediyim kimi, maviləri maviyə, qəhvəyini isə qəhvəyə doluyan şinləri bir-birinə üzərini bağlayın. Bunun üçün mavi və yaxud da qara rəngdə olan yapışqan lentlər var. Onlardan istifadə etsəniz daha yaxşı olar. Məndə evdə onlardan yox idi. Adi bu qutuları yapışdırmaq üçün olan skotclardan idi. Bundan da istifadə etmək olar. Mən onsuz da çox vaxt bundan istifadə edirəm. Hər iki tərəfin gördüyünüz kimi yapışdırdıq bir-birinə və salam. Artıq şpirkaları bir-birinə yaxınlaşdırmaq lazımdır ki, bizim tavandakı deşik çıxırdadı. O deşiğin ölçüsünə uyğun olsun. Şırıngları ilk öncə içəri salın. Altdə qalıb spota mane olmasın. Daha sonra isə spotu yerinə təqə. Şpirkaları qaldırın və həmin o deşik hissədən taxın ki tam yerinə möhkəm sabitlənsin. Və işiqləri yandırırıq. Budur. Spotumuz işləyir. Deməli tam düzgün formada quraşdırmışam. Keçən qrant bağlama videosunda dediyim kimi bucür hər xırdəyi də ötürüb mən evə ustad çağırmıram. Beləcə həm puluma qənaət edirəm, həm də işimi özüm görürəm.